İndi biz Bişkek'e bağlanırıq. Dövlət başçısı İlham Əliyevin səfəri ilə bağlı son məlumatları əməkdaşımız Ceyhun Vaqifoğlu çatdıracaq. Salam Ceyhun, eşidirik səni. Axşamınız xeyir, sizi də tamaşaçıları da Bişkek'ten bir daha salamlayırıq. Bəli, Azərbaycan Prezidentinin Qırğızstana dövlət səfəri başa çatmasa da artıq bu səfərin artıq çox uğurlu olduğunu söyləmək olar. Dövlət başçıları bugün Dövlətlərarası Şuranın ilk iclasında iştirak etdilər və bu da iki ölkə arasında münasibətlərin çox yüksək səviyyədə olduğundan xəbər verir. Ümumiyyətlə, aprel ayında Qırğızstan prezidentinin Azərbaycana səfərindən sonra qısa bir zamanda Azərbaycan prezidentinin Qırğızstana cavab səfəri ilə gəlməsi, xüsusilə onu da qeyd etsək ki, bu dövlət səfəridir. Bu, dövlət başçılarının müzakirə olunmuş məsələlərin daha tez icra olunmasına böyük diqqət yetirməsindən, ölkələrimiz arasında əməkdaşlıq üçün çox müzakirə olunacaq çox məsələlərin çox olduğundan xəbər verir və dövlət başçıları da bir növ böyük, yüksək bir temp nümayiş etdirərək münasibətlərimizin sürətlə irəli getməsini istəyirlər. Hətta demək olar ki, bu səfər nəinki iki ölkə arasındakı münasibətlərdə yeni bir səhifə açdıq, artıq qeyd etdiyimiz kimi. Bu irəliyə böyük bir addım oldu, çox böyük bir addım oldu. Elə onu demək kifayətdir ki, dövlət başçıları iki ölkə arasında inkişaf fondunun yaradılması, gələcək fəaliyyətlə bağlı əməkdaşlıq proqramının hazırlanması, qarşılıqlı qaydada mədəniyyət günlərinin keçirilməsi haqda geniş müzakirələr apardılar. Dostluq parkının artıq açılışı oldu. Qırğızstan-Azərbaycan Dostluq parkının açılışı oldu Bişkekin gözəl bir güşəsində. Azərbaycanın ümummilli lideri Heydər Əliyevin adını daşıyan və mütəfəkkir və şair Nizaminin adını daşıyan məktəblərin açılışları da olacaq. Qeyd etdiyim kimi səfər hələ başa çatmayıb. Onu da bildirim ki, dövlət başçıları çox maraqlı bir layihə ilə bağlı müzakirələr apardılar. Bu da Çin, Özbəkistan, Qırğızstan dəmir yolunun layihəsidir. O dəmir yolu son nəticədə Xəzər dənizinə və ondan da sonra digər ölkələrə çıxış əldə edəcək. Bu da Azərbaycanın bir nəqliyyat xabı kimi böyük bir rolundan və Azərbaycan Prezidentinin apardığı pragmatik siyasətin nəticəsi kimi ölkəmizin böyük bir nəqliyyat mərkəzinə, böyük bir regional gücə çevrildiyindən xəbər verir. Səfər hələ başa çatmayıb, qeyd etdiyimiz kimi biz səfərin gedişatını izləməkdə davam edirik. Sizə də yeni məlumatlar çatdırmağa çalışacağıq. Bizdən bu saata bu qədər. Buyurun, söz sizdədir. Təşəkkür edirəm. Ətraflı məlumata görə çox sağ olun.